Bu gün Erməni təxribatı nəticəsində şəhid olan daha bir hərbi qulluqcumuzun fotosu yayılıb. Bir qazın Bakıva isə istinadən verdiyi məlumata görə düşmən təxribatı nəticəsində şəhid olan Tovuz rayon Ağdam kənd sakini baş əsgər Məmmədov Elşad Dönməz oğludur. Şəhidlərimiz sabah torpağa tapşırılacaq. Qeyd edək ki, iyulun 12-də Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz istiqamətində mövqelərimizi ələ keçirmək məqsədi ilə artilleriya atəşindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. Düşmən hücumunun qarşısını alarkən döyüşdə Azərbaycan ordusunun hərbi qulluqçuları müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuları Çavuş Sadqov Vüqar Ələtəvoğlu və Baş əsgər Məmmədov Elşad Dönməz oğlu şəhid olub. Həkimlərimizin səyinə baxmayaraq ağır yaralanan hərbi qulluqcumuz əsgər Daşdəmirov Xəyyam Məhəmməd oğlu da şəhid olub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olanların ailələrinə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin.